Erbat Usta, değerli dostlar. Ülkenin en rahat aile sağlamlığı programına hoş geldiniz. Yaşamak güzeldir canlı yayındadır. En önemli vaxtında ve bugün bizim düz saat yalımlı bir programımız olacak. Her zaman kimi ve çok değerli bir mütəxəssis qonağımız olacak. Herkesi salamlayırıq, size uğurlu gün arzu edirik. Xüsusilə de tamaşaçılarımıza ve valideynlerimize bugün səslənirik. Dikkatiniz bizde olsun, çünkü uşaq psixologiyasından danışacağıq. Xüsusilə də qorxuların uşaqların həyatında necə rol oynadığı, onların psixologiyasına necə təsir elədiyi barəsində danışacağıq. Kəkələmə nə dərəcədə önəm verəcəyimiz ciddi mövzudur və valideynlər bu zaman nə etməlidir? Kəkələmə nədir və niyə olur uşaqlarda? Bax, bütün bu suallarınıza cavab tapacaqsınız, əziz valideynlər. Yeri gəlmişkən, keçən efirlərimizdən birində də biz Rafiq Alaverdiyevlə efirimizdə bir balacamızı qonaq eləmişdik və onun problemlərini açıqlamışdıq. Bugün onun nəticəsini təqdim eləyəcəyik tamaşaçımıza. Anonslarımızdan da getdikcə hər kəs məlumatlı idi bu barədə. Birazdan bunların hər birini detallı olaraq açacağıq efirdə. Mən istəyirəm ki, bizim mütəxəssisimizi, dəyərli dostumuz Rafiq Alaverdiyevi dəvət eləyə, buyursun studiyaya gəlsin. Elə özü ilə bərabər biz bütün məsələləri burada çəkçevir eləyəcəyik. Buyursun. Psixoloq Rafiq Allahverdiyev, Bakı Dövlət Universitetinin Sosial Elmlər və Psixologiya Fakültəsində psixoloq ixtisası üzrə təhsil alıb. 2000-2003-cü illərdə Təhsil Nazirliyi Bakı Pedagoji Kadrların İxtisas Artırma və Yenidən Qurma İnstitutunda Psixologiya Kabinetinin müdürü, 2003-2011-ci illərdə Ədliyyə Nazirliyinin Məhkəmə Qərarlarının İcrası Baş İdarəsində Tərbiyə İşinin Təşkili İdarəsinin Psixologlar Qrupunun rəhbəri vəzifəsində çalışıb. Məktəb psixoloqu, Penitensiyar Psixologiya adlı kitabların, Məhkumun Özünü Tərbiyəsinin Psixologiyası haqqında və Məhkumun İslahı Prosesinin Səmərəli Təşkili adlı metodik vasitələrin müəllifidir. Ədliyyə Nazirliyinin imzası ilə xüsusi xidmət sahəsində hüquqi təhsil diplomu ilə təltif edilib. Xidmət fəaliyyətinə görə Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva tərəfindən mükafatlandırılıb. Hazırda Aspera Psixoloji Yardım və Nitq İnkişafı Mərkəzinin rəhbəridir. Bizim hər zaman bütün psixoloji məsələlərlə bağlı rahatlıqla müzakirə apardığımız bir dəyərli dostumuzdur. Hoş gəlib. Hoş geldiniz Rəfiq bəy, hər vaxtınız xeyir olsun. Çox əla bir günə gəlmişsiniz. Ramazan ayının ilk günündə xeyirli uğurlu olsun bütün insanlara, bütün insanlığa. Və yeri gəlmişkən, Ramazan demişkən, bir sift eləyən kimi mən onu deyim, sonra yadından çıxacaq. Burada danışacağımız istənilən məsələ ilə bağlı, mayın sonuna qədər Rafiq Allahverdiyevin qəbulu ödənişsiz olacaq. Əgər gedib bir konsultasiya eləmək istəsəniz, övladınızı aparmaq istəsəniz, özünüz gedib bir o probleminizi ortaya çıxarmaq istəsəniz, bax bundan yararlana bilərsiniz. Ekranda telefonlar da təqdim eləyəcəyik biz. Ətraflı məlumatı birazdan deyəcəyik. Gəldik, çatdıq. Bizim balaca Məhəmmədə. Məhəmməd ana. Buradadır. Anası ilə yeni gəlib. Aslında biz Rafiq Bey ile efirden sonra da danışırdık, bu barədə deyirdi bize hem inkişafı hem vs. Yaxşı ola ki siz özünüz bu barədə deyəsiz, olar mı? Bəli, Sona xanım, siz ötən efirlərin birində Muradı biz öhdəliyimizə götürdük ki, onda kəkələmə halları var idi. Üzür istəyirəm, üzür, bəli. Məhəmmədi öz öhdəliyimizə götürdük ki, onda kəkələmə halları var idi. Və sonra biz müayinə edəndən sonra kəkələmə ilə yanaki digər psixoloji və fiziyoloji bir narazılıq da, narahatlıq da meydana gəldi. Biz həmin o məqamları ötən verilişimizdən olan nüanslara nəzər yetirərək bir xatırlayaq. Bəli. Dostlar, o ötən verilişdən hissəni təqdim edə bilərikmi? Tamaşaçılarımız da xatırlasın. Yəni kəkələmə problemidir. Bununla əlaqədar biz dəfələrlə həkimlərə getmişik, klinikalara müraciət edirik. Yəni müalicə müddəti bitdikdən sonra bu yenidən üzə vurur, bir üzə verir. Yenə başlayır kəkələməyə. Hə, sizi başa düşdüm. Müalicə. Siz kəkələməyin hansı yaşda ehtimal eləmisiniz? Bildiniz ki, kəkələyir uşaq. Demək olar bir ildir artıq. Bir il, iki yaşdan sonra başlayır kəkələməyə. Yaxşı, kəkələmə bütün vaxtlar olur, yoxsa yox, epizodik xarakter daşıyır? Yox, yəni tədricən belə ara verərək təsadüf. Yaxşı, adı nə idi? Balacanım. Məhəmməddir. Mən Məhəmməd. Qabağa keçim mümkünsə. Hoş gəlmisən Məhəmməd. Bir də üzr istəyirəm, hamiləliklə belə deyə bağlı. Yəni çift dolanması olub hamiləlik müddətində. Çift dolanması. Bəli, əlbəttə. Siz burada studiyada bir balaca qonağımız var. Onda valideynin sezdiyi bir problem barəsində Asperanın mütəxəssisləri indi bir diaqnostika aparırlar. Rafiq doktor da dedi ki, onun əgər bir kəkələmə problemi ya da kəkələməyə bənzər onu bizə xatırladan bir problemi üzə çıxarsa, biz onu indi araşdırırıq. Aspera bunu öz hesabına götürəcək, bəli. Aradan qaldıracaq bu problemi. Və Rafiq bəy deyir ki, artıq müəyyən nəticələr var. Çox sağ olun, Murad müəllim.
Reklamlardan sonra biz bunun inceliğini Rafiq Bey'le danışacağız. Anasını yeniden danıştıracağız ve neticesini öz dillerinden eşidək. O, mən onu deyim ki, Rafiq Bey demeli, həmin o məsələni biz öhdəmizə götürük dedi. Burada studiyada buna bir söz verdin. Onun ardınca Məhəmmədin müalicə, o Rafiq Allah verdiyev yerin sahəsi tərəfdən də belə deyək, müalicə prosesi başladı. Və proses də gedir. Onun necə getməsi barəsində biz birazdan görüntülərdə təqdim edəcəyik. Və interaktivimiz də var bu arada. Onu da tez bir zamanda demək istəyirəm tamaşaçılarımıza. Ailə daxili münaqişələr uşaqlarda əqli geriliyə səbəb ola bilərmi? Tamaşaçımızdan soruşuruq. Gördüyünüz kimi 81-854-ü bəli xeyir və bilmirəm deyə fikirlərinizi yazıb göndərin. Proqramımızın sonunda açıqlayacaq. Rafiq bəy deyəcək ki, mənə çağırıblar. Studiyaya dəvət ediblər, ağzımı açmaq imkan vermirlər səhərdən. Yox, əslində, Murad bəy, xoşdur. Yəni, sizin mövzu da bugünkü günün tələblərinə və yaxud ailələrdə yaranmış münasibətlərdən doğan problemlərin bir təməlində dayanan bir problemdir. Yəni, biz əqli ləngimə və əqli geri qalma probleminə təkrarən nə qədər toxunsaq da belə, bəzən valideynlərin bunu marifləndirilməsinə ehtiyac həddindən artıq çoxdur. Çünki biz yaşadığımız mühitdə biz və bütün insanlar, və ailələr örgəşib ki, uşaq böyüdücə düzələcək. Uşaq yıxıla-yıxıla böyüyəcək. Amma əslində bu bir güzəran cümləsidir. Və bunun içində dayanan bir psixoloji tərəf var. İnsan yıxıla-yıxıla heç vaxt böyümür. İnsan yıxıla-yıxıla əzilir. Bu bir sildəqizmdir, bir psixoloji bir haldır. Yəni, bu insanlar, valideynlər uşaqlarında olan müşahidə etdikləri hansısa bir yaşa uyğun olmayan bir davranışı hesab edirlər ki, ərköyündür. Və yaxud da ağlı kəsmir və bu gələcəkdə böyüyəcək və yaxud uşaqdır, uşağı incitməyin. Bax, bu hallar uşağın inkişafının qarşısını tamamilə alır. Necə alır? Yaxında uşağı incitməyin deyilərsə. Bəli, baxın, Murad bəy, düzdür. Mən sizin fikrinizi anladım. Yəni, uşağı incitməyin, bu demək deyil ki, uşaqda müəyyən gücü çatan və çatmayan tələblər eləməliyik. Amma uşaq müəyyən yaş dövrünün tələblərinə cavab verməlidir. Uşağın 4 yaşı varsa, bunda abır həya hissi olmalıdır. Uşaqda 2 yaş yarım, 2 yaşdırsa, bunun qələm tutma qabiliyyəti olmalıdır. Sonra uşaqda 7 yaş, 6-7 yaşdırsa, bu uşaqlarda eşq, sevgi hissi əmələ gəlməlidir. Yəni, əks cinsi olmasa da belə. Əmələ gəlir. Sonra, əgər uşaq 9-11 yaş dövründədirsə, bunda ixtiyari diqqət, üstünlük təşkil etməlidir. Yaddaşın qısa müddətli, yaddaş uzun müddətli, yaddaş bir-birini tənzimləməlidir. Bu mütləqdir. Əgər bu hallar olmarsa, deyək ki, uşaq ərköyün kimi qiymətləndirilən, valideynlərin axı kifayət qədər nəzəri təcrübələri yoxdur və valideyn bunun uşağı əşyanı yerdən götürüb stolun üzərinə qoymaqdansa, stolun qırağına qoymağını ərköyün kimi və yaxud hal kimi qiymətləndirməsi artıq bu retardasiya halıdır. Yaşın, psixoloji inkişafın, fiziyoloji inkişafdan tamamilə geri qalması. Bu müəyyən qədər davam edir 6 yaşa qədər. 6-7 yaşa qədər olan hallarda bunlar qüsur hesab edilmir. Necə ki, uşağın altın islatması halları, enures halları. Əgər uşaqda 6 yaşa qədər qız və oğlan fərqi yoxdur, altını isladırsa gecə yatanda, bu o qədər də həyəcanlı bir hal deyil, qorxulu deyil. Əgər 6 yaşdan keçəndən sonra uşaqda altın islatma halı varsa, artıq bu xəstəlikdir. Yəni, bunun fiziyoloji və psixoloji tərəfləri dərhal müayənə edilməlidir. Mən bunları saydığımla bərabər uşaqların psixoloji inkişafı da yaşa bərabər getməlidir. Əgər yaşa uyğun getmərsə, gəlin digər bir məsələyə toxunaq. Mən üzr istəyirəm. Olarmı digər bir məsələyə birazdan toxunaq? Olar, əlbəttə olar. Bizim reklamımız olacaq, yarışı qalacaq. Reklamlardan sonra danışacaq. Bu arada mən onu da vurgulamaq istəyirəm. Rafiq bəyin biz keçən dəfə ədəbiyyatına toxuna bilmədik. Praktik psixologiya tətbiqi qaydaları adına gözəl bir ədəbiyyatı var. Birini də mən götürmüşəm keçən dəfədən hədiyə eləyib bizə. İkinci kitabını hədiyə üçün gətirib. Təşəkkür eləyirik sizə. Çox sağ olun. O, xüsusi olaraq Rafiq Allah verdiyəmin mənə hədiyəsindir. Çox gözəl kitabdır. Həqiqətən də valideynlərin dostu kitabı olsa çox gözəl olar. Qısa bir reklam fasiləmiz ardından davam edəcək. Biz devam edirik. Rafiq Allahverdiyev studiyamızda. Biz reklamlardan öncə danışdıq ki, bizim balacamız studiyamızdadır. Birazdan ona toxunacaq. Amma hələlik isə ümumi bir... Dayanmır, bir dəqiqə. Gəl bura. Dur, gəl bura. Bir xatırlatmamız da olacaq. Hələ bir orada necə çalışdılar, onu necə işlədilər, onu da göstərəcəyik. Gəl bura, gəl.
Murad bəy, əslində bizim Məhəmməddə biraz enerjili uşaqdır. Həddindən çox enerjili uşaqdır. Bayaqdan baxıram elə. Bəli. Dayanmır bir dəqiqə. Anasının qolunu gəmirirdi orada bayaqdan belə. Enerjili uşaqdır. Və bu bizim artıq mərkəzimizin sevimli bir qəhrəmanına çevrilib. Və biz bunun ləhcəsi ilə artıq zarafatlarla danışırıq. Və biz Məhəmmədlə işləyəndə bayaqki fikrimə əlavə olaraq Məhəmmədlə işləyəndə biz bəzi hallarda müşahidə elədik ki, Məhəmmədin intellekt yüksəkdir. Sonra təlimi mənimsəmə qabiliyyəti yaxşıdır. Baxaram o olar. Sizin o prosesinə. Məhəmmədlə hansı təlimləri keçdiniz? Nəyinədiniz? Necə getdi o proses? Baxaq, zəhmət olmasa. Özün də baxdı, özün də bax, tərəfdən bax. Çevir. Bizim balaca dostumuz Məhəmməd artıq mərkəzimizdədir. Biz onu tam kompleks halda loqopedlə, pedaqoq və psixoloq müayinəsindən tamam keçirdəndən sonra digər bir məsələlər müəyyən edildi ki, uşağın yaşına görə əqli fəaliyyəti kifayət qədər inkişaf etməmişdir. Və eyni zamanda güclü tələskənlik var, enurez var, altın islatma halları var və bir çox problemlər kəkələmə halının güclənməsinə təkan verir. Və biz müayinə zamanı digər bir məsələlərlə bərabər kəkələmənin yüngül yox, çox ağır formada uşağın nitqində kəkələmənin ağır formada olması müşahidə edildi. İndi biz ondan kompleks aldı loqoped. Psixoloq və pedaqoq müayinəsi təşkil etmişik. Artıq ikinci gündür biz işləyirik və ümid edirəm ki, nəticəmiz olacaq. Məhəmməd, bura bax. Bu nədir? Dur. Ay, sağ ol. Bəs bu nədir? Bunun adı nədir? Kravat. Barat. Ay, sağ ol. Bu nədir? Divan. Kreslo. Estor. Aferin sənə. Sonra nə gəlir? Yaşır. Qoy. Öyrünə. Sonra nə gəlir? Sarı. Qırmızı. Qırmızı. Qoydu qırmızını. Bu görüntülər bir müddət əvvəl birinci seansda. Birinci seans. Üzr ikinci seansdaydı. Mikrofon orada da. Mikrofon var. Hə, var orada da mikrofon. Rafiq müəllimin belə deyək, komandasının Nurani xanım da buradadır. Xoş gəldiniz. Xoş gəlmisiniz siz də. Bizim komandada bir Nurani var. Allah qorusun ondan. Məhəmməd bizə müraciət edir. Mikrofonun düyməsini zəhmət olmasa. Aha, açıqda oldu. Buyurun. Məhəmmədin bizə nitq qüsuru olan kəkələmə problemi ilə müraciət etməsinə baxmayaraq, biz tələblərə uyğun olaraq onunla kompleks halda psixoloji xidmət iş apardıq. Psixoloq, loqoped və pedaqoq sayəsində. Necə aparılır? Məsələn, həftədə neçə dəfə eləyirdiniz? Neçə saat olunurdu? Biz hər gün işləyirdik. Bəli, paralel olaraq. Və orada problemləri oydu ki, verilən tapşırılığı müəyyən müddət ərzində icra etmirdi. Müvazinətində, dayanıqlığında problemləri olurdu. Ciddi problemlər var idi. Və biz bu problemləri çox qısa müddət ərzində müəyyən nailiyyətlər əldə etmişik. Və bunu da nəzərinizə çatdırmaq istəyirəm ki, valideynlər nitq qüsuru olan bu kəkələməni elə bilirlər ki, dildə olan problemdir. Amma bu birbaşa nitq qüsuru deyil. Bu, əqli fəaliyyətin fəaliyyəti ilə əlaqəlidir. Mən üzr istəyirəm. O ikinci gün olan bir kadr idi. Onun üstündən nə qədər müddət davam eləmişsiniz bu müalicəyə? Murad bəy, deməli təxminən? Biz həmin o çəkiliş ikinci gün bizdə çəkiliş aparıldı. Amma ondan sonra biz 10 gün ardıcıl olaraq, bazar gündən başqa 10 gün işlədik. Məncə 10 gün yoxluyaq işlədik. Yoxluyaq mı? Bayaq deyə bilmədiyi kəlmələr olar. Var idi. Mən balaca bir məlumat vermək istəyirəm, Murad Əlbəttə. Bəy. Əlbəttə. Yəni bizim o ötən efirdən bu günə qədər uzun müddət keçməsinə baxmayaraq, biz cəmi Məhəmmədlə işləmişik, 13-14 seans işləmişik. Aha. Çox az bir müddət, həddindən artıq az bir müddətdir. Aha. Bir 10 seans işlədik, fasilə verdik. Ondan sonra isə 6 gün ardıcıl elədik. 14-15 seans cəmi işləmişik. Amma artıq kifayət qədər nəticələrimiz var. Və istəyərdim ki, siz özünüz də soruşa bilərdiniz. Həmin orada hansı sözlərdir? Hansı sözü deyildi? Kravat və kreslo sözlərini dedilər. Siz danışdırın bəlkə. Kompot məsələn sözünü deyə bilər. Yox, o sözləri. Biz desin... niyə, Murad bəy, niyə biz o sözləri işlətdik? Uşaqların nitqində olan problemlərdə bəzi sözləri deyə bilirlər. Əgər sözün əvvəlində iki söz, hərif, samit hərflərlə başlayırsa, kəkələmə olan hallar uşaqlar onları deyə bilmir. Amma bəli, əksər hallarda deyək ki, uşaqlar sait səslərlə başlanan, samit və sait səslərlə başlanan sözləri deyə bilirlər deyə və valideyn də və digər insanlar da bu qənaətbəxş hesab edir ki, artıq açıldı. Amma əslində samit səslərlə başlanan sözləri demək olduqca çətindir kəkələyən uşaqlar üçün. Bizim loqopedimiz Aytaç xanımın birbaşa köməkliyi ilə və sırf
bütün komandanın iştirakı ilə biz bəzi nailiyyətlərimizi əldə eləmişik qısa bir müddətdə. Nail xanım, zəhmət olmasa mikrofonu uzadın balacamıza. Gəl yüzümüzü baxaq, Murad bəyə baxaq. Sən deyə bilərsən mi kravat? Kravat. İndi deyək, kreslo. Kreslo. Ay, sağ ol. Məhməd, sən bizə bir şeir deyim, Murad müəllimə bir şeir deyim, bax belə dur. Dəsə gəyən bir uşaq, çıxdı buz üstə qoşaq, sürüşdü birdən bilə, düşdü öz üstə elə. Uşaq durdu, nə elədi? Biz nəfəs alırıq. Uşaq durub nə elədi, buza belə söylədi. Nəfəs alırıq. Sən yamasın, abuz, aman yıxasan, abuz, az qalıb ömrüm sənin, az canı sarkam gəlir, əlin suya dönərsən, akıb çaya gedir. Ay, sağ olasın. Ay, sənə qurban. Yani bu uşaq keçəliyirdi, kravat sözünü deyə bilmirdi bayaq. O görüntülər, biz baxalım, kakakakak eləyə, həmin əsədə qalır. Kravat yox. Bütün məsəl əvvəlində bəli, samit sözlərlə, iki samit səslərlə başlanan sözlərin heç birini adətən belə halda olan kəkələmə uşaqlar deyə bilmir. Anası da buradadır, mən özür istəyirəm. Mikrofonu ötürün də anasına. Xoş gəlmişsiniz. Çox sağ olun. Əvvəl bu şeiri deyə bilirdi mi? Ümumiyyətlə, belə bir nitqində özünüz evdə o fərqi necə hissəni, nə vaxtdan hissəlməyə başladı, neçə günlük müalicədən sonra hiss olmağa başladı? 5 gündən sonra effekt elə bilindi də. 5 gündən sonra effekt bilindi. 5 gün sonra, hə, çəkələməsi nisbətən azaldı. Sonra da tədricən demək olar, indi belədir vəziyyət, şükür, yaxşıdır yəni. Amma biz bununla tam qani ola bilmərik. Deyək ki, hələli biz qismən kəkələməni yüngüləşdirmişik. Yaxşı, bunu evdə də davam edir mi? Mütləq, bəli. Bəli, evdə də davam edirəm. Bəzi uşaqların, Murad bəy, kəkələmə halları olan uşaqların valideynləri kömək etməlidir. Amma çox təəssüflər olsun ki, bəzi valideynlər bütün yükü atır psixologun, pedagogun üstünə. Amma Sevinç xanım demək olar bizlə bərabər bütün tapşırıqları evdə biz verdiyimizdən də bəlkə də təlimata uyğun yanaşırdı, işləyir və bu gün də işləyir. Ona görə də biz... Məsələn, nəyini, mən çox manalıdır. Misal üçün, sözləri demək, biz tapşırıq vermişdik, rəng formaları uşağa öyrətmək, sonra danışanda nəfəs alaraq danışmaq, müəyyən təmrinlər var. O korreksiya edici təmrinlər var ki, onlar doğru olunmalıdır. Yəni, o bir peşə bir yanaşmasıdır. Sevinç xanım onları icra edə bilirdi. Gəl bura, gəl. Sonra Murad bəy, bizim problemimiz elə buradadır. Bax, siz onu məcbur qucağınıza aldınız və yaxud sevərək qucağınıza aldınız. Biraz qaqaşımıza... Sözün, belə, mən səmimi danışım, məcbur qucağım aldım ki, sakit deyəm burada. Sənə çox enerjili bir uşaqdır və nənə-baba yanında böyüyən uşaqdır, amma çox seviləcək də bir uşaqdır. Həmin enerjisi çox olan uşaqlar bəzən bir hiperaktivlik deyirik, davranış bozuntusu deyirik, yanlış olaraq. Amma Məmməddə onların heç biri deyil. Enerjisi çox olduğuna görə, Murad bəy, bunlar diqqətlərini bir yerdə mərkəzləşdirə bilmirlər. Və nəzərə alsaq ki, evdə bundan balaca bir uşaq yoxdur, digərlər bəli, seviləcək bir uşaqdır. Bunlar bir oyun fəaliyyəti ilə məhdudlaşmırlar. Burada oynayırlar, tez maraq düşür, keçir o birisinə. Oyunun fəaliyyətinin keçiciliyi bunlarda çox olduğuna görə, bunlar həmin o hərəki fəaliyyətlərini nitqlərində yansılayırlar və o kəkələmə daha da ağırlaşa bilər. Amma indi biz işlədiyimiz müddət ərzində kəkələmən qismən qani edəcək tərzdə sakitləşdirmişik. Yaxşılaşır. Nə qədər davam etməsi lazımdır? Amma bu mütəmadi olmasa da belə, Murad bəy, ardıcıl olaraq nəzarətə saxlanmalıdır. Haradasa bir minimum 3 ay. Nəzarət, mütləq, bəli. Çünki bunun yaş dövrü inkişafdadır. Hələlik bu hərflərin hamısını tam doğru deyə bilmir. Sonra təlimə uyarlı deyil. Hələlik, yaşı 4 yaşdır. Çünki bu 6 yaşda artıq başlayacaq tədris. Tədris etmə, müəyyən şiirlər əzbərləmə, məcbur qaydalara əməl etmə. Ona görə hələ ki, təlim fəaliyyətinə başlamadığı dövr ərzində mütləq qaydada kəkələmə halları aradan qaldırılmalıdır ki, təlim nəticəsində bu kəkələmə yenidən qayıtmasın. Yəni, bunun dili, uşağın dili avtomatlaşsın. Bütün sözləri deməyə və eyni zamanda fikrini doğru ifadə etməyə. Kəkələmə nəyə qüsur yaradır, Murad bəy? Deməli, kəkələmə halları tək sözlərdə deyil. Kəkələyən uşaqlar düşünəndə, sözləri deməyə çalışanda beyinlərindəki fikrin ardıcılığını da pozurlar. Çünki o sözü deyə bilməyəcəyini əvvəlcədən düşünür. Mən bu sözü deyə bilmirəm, deyə bilməyəcəm. Fikir ardıcılığı sinxron olaraq pozulur. Əgər o hansısa bir ifadəni bildirəndə beynində sinxronluq pozulursa, təfəkkürün beyində təfəkkür əməliyyatların sırası pozulur. Müqayisə etmə, müşahidə etmə zəifləyir. Məkan və zaman anlayışlarını səhv salır və eyni zamanda yaddaşın həcmi itir. Bu hallar əqli fəaliyyətin inkişafına güclü təsir etdiyi üçün aqresiyadır. Yaxşı, indi ortada bir məsələ var ki, bax, indi Nurani xanım, sizin digər əməkdaşlar da Məhəmməddən işləyiblər, ya da Məhəmməd kimi digər uşaqlarına işləyiblər. Yəni, ona
öyrədilənlər, ona tədris olunanlar yalnız nitqlə bağlıdır, yoxsa aha, burada psixoloji məqamlar və s. digər hallar var? Deməli, necədir? Kəkə digər problemlərdən fərqli olaraq, nitqində qüsur olan uşaqlarla, kəkələmə halları uşaqlarla və yaxud dislaliya olan uşaqlarla paralel olaraq psixoloji iş aparılmalıdır, mütləq. Kəkələmənin əsas təməlində orqanik zədələrlə bərabər, xroniki kəkələmə ilə bərabər tonik kəkələmələr də dayanır, emosional kəkələmələr də durur. Mütləq qaydada psixoloji idrak prosesi tənzimlənməlidir. Psixi proses, ali psixi funksiyalar tənzimlənməlidir ki, nitq aparatı tənzimlənsin, nitq aparatı düzəlsin. Və həmin bu nitq, əgər kəkələmə halları aradan qaldırılırsa, deyək ki, qavrama zəifdir. Sonra duyğular, 5 duyğu orqanlarından biri, dad bilmə, iyi bilmə, qoxu bilmə, lam isə zəifdir. Əgər bu aparatlar idrak proseslərində, duyğu orqanlarında bir zəiflik varsa, qavrama ləngiyir. Əgər qavrama ləngiyirsə, qavrama nədir? İki və daha çox hiss orqanının vasitəsi ilə əşyanı, hadisəni, situasiyanı dərk etmək. Əgər deyək ki, uşaqda ağrı hissi zəifdir, dad bilmə zəifdir, həmin o iki reseptor vasitəsilə əşyanı qavraya bilməyəcək. Əgər qavrama zəifdirsə, təfəkkür əməliyyatları apara bilmir. Təfəkkürün məhəkdaşı isə nitqdir. Və bu uşaqda isə kəkələmə var. Paralel olaraq psixoloji iş aparılmalıdır bir mənalı. Psixoloqla və biz proqram bölmüşdük. Deyək ki, 20-30 dəqiqə psixoloq işləyirdi, fasilə verilməlidir, 10-15 dəqiqə fasilə verilirdi. 30-40 dəqiqə ərzində isə loqoped işləyirdi. Hər gün biz bunu işləyirdik. Və ona görə də belə bir nailiyyət bayaq da mən demək istəyirdim. Müəyyən nailiyyətlər əldə etmişik, amma bu bizim üçün, valideyn üçün ola bilər, bizim üçün qənaətbəxş deyil. O, biz o fərqə baxanda, bəli, biz bunu kifayət qədər gördük, yəni əslində, biz kənardan bu fərqin çox olduğunu hiss ona sevinir, hissedir. Sevindirici bir haldır. Amma bu yetərli deyil, çünki bu uşaq belə yaşlı geri qayıda bilər mi, əgər davam etməzsə? Bəzən geri qayıtma ehtimalı olur, Murad bəy, nədə? Bizim bugünkü mövzumuzun da sırf preambulasında dayanan münasibətlər. Ailədə doğru olmayan münasibətlər olarsa, biz doğru olmayan münasibət deyəndə, Murad bəy, biz hesab eləyirik ki, doğru olmayan nə deməkdir? Uşağı vurmaq, qadağalar qoymaq, əslində doğru olmamaq o deyil. Doğru olmayan, bəli, doğru olmayan münasibətlər, deyək ki, ana cəzalandırır, ana irad tutur, ata bunu dəstəkləyir. Və yaxud valideynlər uşağa bunu qadağalar eləyirlər, nənə-baba uşağı dəstəkləyir. Bax, bunlar da doğru olmayan münasibətlərdir. Həmin bu hallar uşaqda emosional balansı pozur, yəni ata mənə icazə vermədi, amma babaya deyəcək, məni qoruyacaq. Həmin bu emosional balans pozulduqda kəkələmə yenidən qayıda bilər. Yəni, böyük ehtimal, böyük bir yük valideynlərin üzərinə düşür ki, onlar uşağı müəyyən qədər münasibətlər sistemi tənzimlənməlidirlər. Və biz valideynlə mərkəzdə olanda da və burada da tövsiyə etdik və yaxud da fikrimizi çatdırdıq ki, onlar mütləq qaydada fasilələrlə də olsa mərkəzə müraciət eləsinlər və biz sizə söz verdiyimiz kimi tam kəkələmə itənə qədər bir mənalı olaraq biz ödənişsiz əsaslarla Məhəmmədlə işləyəcəyik. Nə gözəl, təşəkkürlər sizə, həqiqətən də nəticədə göz qabağındadır. Var olasınız. 1-2 aya tamamlanır. Mən belə görürəm ki, siz bir neçə müddətdən sonra bizim yerimizə onu yollayarsınız ki, aparıcı olur da yavaş. Mikrofonu əlindən yerə qoymur. Mikrofonu da əlindən qoymur, fikir verin ona. Bəli, əvvəlki efirdə biz onun intellekt sferasına toxunmuşduq, amma davranışında müəyyən nizam-intizama uymayan hərəkətlər olsa da belə intellekt əmsalı yaxşıdır. Və biz onda olan o intellekt əmsalı anlama-qavrama bazası yaxşı olduğuna görə və biz onun psixoloji iş uğurlu aparıldığı üçün kəkələmə nəticələrini ala bildik. Yox, yəni aparıcı olması üçün bunlar yetərlidir. Mən mütləq, də deyilər ki, mən də davranışımda intizam-intizam görünmür burada. Amma bir dəqiqə dayanmıram, problem yoxdur, ola bilir yəni. Bəlkə sən də göndərir Rafiq mənim mərkəzə salırıq. Yox, kitabı məndə də oxuyacam, oradan həll olmaz. O yaş dövründə olan uşaqlarda nizam-intizama uyarlıq təbii olsa da belə, amma qaydadır. Mütləq qaydada nizam-intizama, cavabdehliyə, informasiyanı dinləyib icra etməyə, məlumatı təlqin etməyə bunlara tabi olmalıdırlar. Böyük insanlar məqsədlidir, niyyətlidir. Bəzən onlar situasiyadan asılı olaraq bəzi aktiv hərəkətlər edə bilər, amma uşaq onu tabi olmalıdır. Gəlin belə eləyək də. Məhəmmədin o əvvəlki və sonraki vəziyyətini burada bərabər gördük. Həmin o ikinci seansda olan vəziyyəti də nümayiş elətdirdik. Fərq göz qabağındadır. Biz birazdan kəkələmə və digər problemlər barəsində daha ətraf danışacaq. Qısa bir reklam ayrılaq. Şeylədir uşaqlarda qorxular. Pis olmaz, başlayaq.
biz devam edirik ve çok önemli mövzuları müzakirə edirik. Həqiqətən de psixologiya deyəndə niyəsə valideynlər o qədər də uşaqların psixologiyasına ciddiyyətinə varmırlar. Amma şəxsən mən öz ətrafımızda olan dostlarımızın ailəsində elə özüm də dəfələrlə müraciət eləmişəm və psixoloqların insana və insanın həyatına, onun psixologiyasına təsiri çox yüksəkdir və həqiqətən də təqdirə layiqdir və burada sözün əsl mənasında psixoloqlardan, mütəxəssislərdən gedir söhbət. O dırnaqarası mütəxəssislərdən danışmırıq biz. Biz belə deyək, reklam vasitəsində müzakirə edirik. Psixologiya o qədər geniş bir qalaktikadır ki, onun bilmirsən hansı mövzusunu danışırsan ki, önəmli olsun və insanlar ondan maraqlansınlar. Qorxulardan danışaq Rafiq bəy. Uşaqlarda qorxular niyə yaranır və nə dərəcədə önəmsəməliyik bu mövzunu? Bunun əsas səbəbkarları elə uşağın valideynləridir. Qorxular. Bəh. Niyə yaranır qorxular? Uşağın qorxudanlar valideynləridir. Doğrudurmu? Tamamilə doğrudur Murad bəy. Baxın, qorxu nədir? Qorxu hisslərdir. İnsanın abrını itirmək qorxusu da var. Yolu keçəndə maşın qəza törətmək, təhlükəsizlik qorxusu da var. Sağlamlıq qorxusu da var, valideyni itirmək qorxusu da var və səbəbsiz situativ qorxular da var. Əslində qorxular əslində aralarında ən lazımlısı olub birinci səsləndirdiyiniz. Təəssüf ki, bax indi bununla bağlı problemlər də çoxdur. Bəli, bəli. Əslində Murad bəy, qorxular insan həyatında olmasa insanın yaşaması mümkün deyil. Amma bu qorxuları bəzən biz yanlış olaraq da insanlara uşaqlıq dövründən qorxusu yaradırıq. Yəni belə bir fobiya da var, qorxmaqdan qorxmaq. Qorxu nə deməkdir? Mən qorxunu təhlil etməmişdən qabaq, Murad bəy, insanlar çox əsəbləşərsə, çoxlu əsəbləşən insanlarda qara ciyərdə problemlər yaranır. İnsanlar kədərli olarsa ağ ciyərlərində problem yaranır, yorulur ağ ciyərlər. İnsanlar kefsiz olarsa, bunlarda mədələrində problem çıxır. Əgər insanlar stres daha çox olarsa, ürək və beyində yorğunluq əmələ gəlir. Əgər qorxu olarsa insanlarda, böyrək yorulur. Və həmin bu hallar mütəmadi xarakteri daşıyarsa, tez-tez baş verərsə, həmin orqanlarda xəstəliklər əmələ gəlir. Və dayanaq axırıncı qorxular da. Uşaqlıq dövründən qorxular, həmin yaş dövrün xarakterik bir hisslərdir, xarakterik bir xüsusiyyətdir. Nədən? Olmalıdır mı? Əslində olmalıdır, Murad bəy, mütləq olmalıdır. Amma necə qorxu olmalıdır? Deyək ki, sevginin itirilməsindən qorxu olmalıdır. Mən bunu eləyərəm, atam məni sevməz, anam məni öpməz, anam məni sığallamaz. Bu hallar qorxu olmalıdır. Və yaxud dərk edilən həddə, mən bunu eləyərəmsə, anam xəstələnər. Belə bir hallar. Amma hədə xarakterli, sən bunu eləsən, mən öləcəm. Sən bunu eləsən, mən xəstələnəcəm xarakterli. Bax, qorxu bunlardır. Qorxular necə yaranır uşaqlarda? Uşaqlıq dövründə, kiçik yaş dövrlərində uşaqlar tamamilə köməksiz olduqları dərk edirlər. Yəni, bunlar hətta qidalananda, yemək yiyəndə, yatanda da, mütləq qaydada ata və ananın himayəsində olduqlarını dərk edirlər. Əgər ana evə gec gəlirsə, uşaqda ananın gəlməmək qorxusu əmələ gəlir. Anam gec gələcək, qorxacaq, qorxur. Amma həmin bu uşağı valideyn özünün tələbinə cavab versin deyə qorxudur ki, məni xoxan aparacaq. Sən bunu eləməsən, səni atanı polislər aparacaq və yaxud mən çıxıb gedəcəm, sənin anan olmayacaq. Bax, bu hallar bayağı sözlər və yaxud biz bunun arxasında dayanan bir faciəyə əhəmiyyət vermədiyimiz belə bir sözlər uşaqlarda təməl qorxu qoyur. İtirmək qorxusu əmələ gətirir. Uşaq uşaqlıq dövrünə başlayır, itirmək qorxusu. Və ona görə də Sona xanımın yazdığı kəkələmə halları, kəkələmə hallarının əsas təməlində baş beynin funksional inkişafının pozulmasından daha çox emosional qorxuların dayanması dayanır. Və oğlan, qızlara nisbətən oğlanlarda kəkələmə halı daha çoxdur. Çünki bunun səbəbi var mı? Səbəbi var, Murad bəy. Nədədir? Oğlanlar bizim dünyanın bütün xalqlarında oğlanlara münasibət qızlardan çox fərqlidir. Oğlanlar qoruyucu bir ovçudur, qoruyucudur, nəslin daşıyıcısıdır. Qızlar isə incə bir məxluq adlandırılaraq, qızlar əzizlənir, sevilir. Oğlanlara olan qorxu, qızlara olan qorxu qədər deyil. Bu bir emosional tərəf, tərbiyə tərəfindən. Qızlar əgər qorxudulursa, deyək ki, cinsinə uyğun olaraq uşaq qız həcmində qorxudulur. Sən bunu eləməsə, mən ağlayacam. Amma oğlan uşağına deyəmək olmur ki, sən bunu eləməsə, mən ağlayacam. Oğlan uşağına biraz sərt qaydada qoyulur bu qorxular. Həmin bu qorxular oğlanlarda itirmək. Çünki kişi psixologiyasının təməlində mühafizə, qoruma, ovçuluq və itirmək instinktləri dayanır. Gelində var. Kişilərdə var, bəli. Qızlarda isə qısqancılıq, səliqə, nəsil artımı bunlar dayanır. Həmin bu kişilərin, kişi tələbatlarının, təməl tələbatlarında qorxu, dominant xarakter daşıdığına görə oğlanlara yönələn qorxular onlarda uroloji problem yaradır. Dərhal böyrəklərində və
cinsi sferada, oğlan uşaqlarında. Qorxular, onlarda uroloji problemi, bəli. Altın CD qaçırtmalar, böyrəkdə, CD kisəsində və digər cinsi xəyallıq nahiyələrində gərginliyə əmələ gətirir uşaq yaşından. Mən üzr istəyirəm. Bu Rafiq Allahverdiyevin sadaladığı bu məsələlər, bunlar çox ciddi şeylərdir və bu problemlərdən əziyyət çəkən yüzlərlə, minlərlə uşaq var. Eyni zamanda bu problemlərin barmaqarası olduğunu düşünə, barmaqarası baxan, yəni ötər gedər o, deyə düşünən minlərlə də valideyn var. Onların arasında bizi izləyənlər də çoxdur. Bax, vaxt itirmədən, övladlarınızda bir narahatlıq varsa, söz gedən məsələlər varsa, zəng vurub bir dərdinizi danışa bilərsiniz. Bizim ekranda telefonlarımız var. Rafiq bəyin mərkəzinin telefonları var ki, ora müraciət edə bilərsiniz. Bütün xidmətlər barəsində maraqlana bilərsiniz. Bizim canlı yayım telefonumuz 585-35-15. Verişin sonuna qədər açıqdır və tam ödənişsizdir. Zəng vura bilərsiniz. Və yeri gəlmişkən, bu ayın sonuna qədər Rafiq bəyin dediyi istənilən məsələ ilə bağlı bir üst tutsanız, bir dərdinizi danışmaq istəsəz, bir məlumat əldə etmək istəsəz, bu tam ödənişsiz olacaq, biləsiniz. Bir ay müddətində, bundan bəli. Bundan istifadə eləməyə dəvət edilir hər kəs. Qəbul ödənişsiz həyata keçiriləcək. Hə, o uşaqlarda, onların uşaqlarında qorxu, uroloji problemlər yaradır. Əslində bizdə, yəni bütün valideynlər hesab edir ki, uşaq qorxsa yaxşıdır. Bəzi, bəli, toqdan, cərəyandan, yıxılmaqdan, hündür mərtəbəli binadan yıxılmaqdan qorxmaq yox, ehtiyatlanmaq lazımdır. Hmm. Qorxu insanda həmin fəaliyyətə təhriki artırır. Məsələn, insan, evdə adətən uşaq qaranlığa gedəndə deyirlər ki, yetmə qorxarsan. Bəli. Qorxu həmin fəaliyyətə təhriki artırır. Təhriki artırır, bəli. İnsanlarda, Murad bəy, indi mən cavab verəcəm sizə. Əgər uşaqda ehtiyatlı olmaq, doğru davranmaq, təhlükəli və təhlükəsizliyi təmin etməyi öyrətmək lazımdır. Qorxmağı yox. Əgər uşaq nədənsə qorxursa, həmin istiqamətə meyli artırır. Hündür mərtəbəli binalar bugün şəhərimizdə çoxdur və hündür mərtəbəli binalarda pəncərələr var. Uşaqları bəzən biz ora qoymuruq, dəmir məhəccərlər çəkirlər və yaxud valideynlər həqiqətən də qorxur ki, uşaq oradan yıxılar, həmin onu oradan qadağa edirlər, pəncərəyə yaxın getmə və yaxud maşın səni vurar, elektrik cərəyanına əl vurma. Həmin o uşaqlarda o təhlükə hissinin, təhlükə və təhlükəsizlik hissinin olmadığı, dərk etmədiyinə görə də uşaq ora meyllənir ki, necə yıxılmaq olar? Yıxılmaq nə deməkdir? Yaşlı valideyn onu necə aşılasın? Bəli, təhlükəlidir, təhlükəsizdir. Bir, yəni cərəyandan əl vurmaq, cərəyan bunun üçündür. Qismən uşağın dərk edəcəyi tərzdə uşağa izah edilməlidir ki, elektrik cərəyanından necə istifadə eləmək olar? Amma əl vursan səni vurar, yox. Çünki uşaq onu dərk etməyəcək, əlin vuracaq. Əlini vurmayacaq, ora bir məftil sim salacaq. Gəlin reallığa baxaq ki, bir Azərbaycan ailəsini düşünək, uşağa onu necə öyrədirlər? Yandıran, qaynar bir şeyə deyirlər ki, dəyməcə su yandırar. Tamamilə doğrudur. Nəyəsə, əgər balkondadsa, eyvandadsa deyirlər ki, gəl bu tərəfə yıxılır, düşərsən, gəl bu tərəfə yıxılarsan. Uşaq da onu hələ fərqinə varmır. Baxın, Murad bəy, düzdür. Biz artıq öyrəşmişik. 100 illər, 1000 illər biz uşaqlarımızı, övladlarımızı bizim üçün dəyərli olan bir halı mühafizə etmək üçün daha qorxulu bir variantlardan seçirik ki, bizə ziyan ehtimalı belə olmasın. Ən çox qorxulu deyirsiniz. Kökündən baltalı. Kökündən, bəli. Daha çox güclü qorxaq ki, ümumiyyət əlini vurmasın. Uşaqlar, deyək ki, uşaqlarda deyirsiniz, qaranlıqdan qorumağı necə eləmək lazımdır. Həmin və yaxud elektrik cərəyanından qorumağı. Uşaqlarda onu qorxu yaratmaqdandırsa, hələlik siz onu uşağa hansı formada izah etsəniz də uşaq onu dərk edə bilməyəcək. Elektrik cərəyanı nə deməkdir, bu nə deməkdir? Dərk edə bilməyəcək. Amma sadəcə olaraq həmin onun nə üçün lazım olduğunu öyrətmək lazımdır. Əgər uşaq, yəni ki, bizim burada müəyyən bir vasitənin bunun nə üçün istifadə olunduğunu uşaq bildikdə, təhlükə və təhlükəsizlik siqnalı əmələ gəlir və qoruma isə əmələ gəlir. Bu, yazmaq üçündür. Bunu yazandan sonra bunu bura geyindirib qoyacaq ora. Amma biz uşaq bunu, deyək ki, valideyn hesab edir ki, uşaq qanmır, bunu yazıb xarab eləyəcək, qorxudaq buna əl vurarsan, mən çıxıb gedəcəm evdən, sən buna əl vurarsan, səni gəzməyə aparmayacam. Və uşaq bunun qorxu obyekti kimi dərk edir ki, buna mən əl vursam nə olar ki? Və bu, buna başlayır əl vurmağa. Doğru istifadə edə bilmədiyi üçün bunu əlindən götürüb yerə salacaq. Və bu, qırıldı. Və o qırılandan sonraki olan proseslər isə, bu qırıldığına görə atanın, ananın onu cəzalandırması isə uşaqda qorxuları möhkəmləndirir. Və həmin bu qorxu, fiziki cəhətdən olan qorxu uşaqlarda emosional balansı pozur. Emosional anlama, qavrama, dərk etmə, eyniləşdirmə, oxşatma, fərqləndirmə, təfəkkür əməliyyatlarını parçalayır və uşaq onu həmin, deyək ki, 2 yaş yarımında uşaqlarda artıq reallıqla fantaziyalar arasında əlaqə yaranmağa başlayır. Reallıq nədir? Fantaziya nədir? Reallıqla fantaziyalar arasında əlaqə yarandığı üçün hələ yaranır.
Uşaq bu qorxunu obrazlı şəkildə yaşamağa başlayır. Real həyatda görmədiyi kimi, eşitdiyi kimi xoxan və yaxud digər bir şeylər, qara bir kölgə gəldi, qaranlıqda orada nəsə gördüm, onu qorxu obrazı kimi qurur. Deyək ki, qaranlıqda bir mebelin kölgəsi düşür və yaxud gedir mebelin qırağına əli dəydi və o onu, atanın, ananın onu qorxutduğu simvolları eyniləşdirir, obraz qurur. Çünki onlarda... Davamlı olaraq onlardan qorxmağa başlayır. Tamamilə qorxacaq, tamamilə. Hmm. Çünki o uşaqlarda reallıqla fantaziyalar arasında hələ qədər doğru əlaqə yoxdur, yaranır. Və bu yarandığına görə də, baxın Murad bəy, 12 yaşlı uşaqlar əgər sevirlərsə, 12 yaşlı uşaqlar sevdikləri üçün özlərini öldürə bilir. Sevdiyi qız üçün intihar edə bilir 12 yaş, amma 20-25 yaşlı heç vaxt sevdiyi üçün intihar etmir, mübarizə aparır. Valideynin həmin dövrdə xüsusən diqqətli olmalı. Çünki həmin, bəli Murad bəy, həmin o yaş dövrü insanlarda sevgi hissi yaranır. Necə ki, 2 yaş yarımında uşaqlarda reallıqla fantaziyalar arasında əlaqə yaranır. Amma hələ tək balanslaşmayır. Bax, ona görə də uşağa bunu tərk eləməsin, xarab eləməsin, buna əl vurarsan səni öldürərəm qorxusundan çox. Uşağa mədəni qaydada sevərək bu nə üçündür istifadə eləmək lazımdır. Deməli, valideynin hədəfi əşyaların məqsədini, istifadəsini öyrətmək olmalıdır, qorxu yox. Bəli, bizim interaktivin mövzusuna da uyğun olaraq, görürsünmü, ailə münasibətləri əqli fəaliyyətin kəmağılığın əmələ gətirməsində rolu. Əqli ləngimənin təməlində əsas kateqoriyalardan biri nədir? Zaman və məkan arasında, zaman və məkan anlayışları arasında əlaqənin itirilməsi. Bax, uşaqlar da bunun qorxu obyekti, əşyanın nə üçün istifadə edilməsi doğru izah edilməyəndə qavrayış pozulur. Qavrayış nədir? Əşyanın həcmi, əşyanın məkanda yerləşmə forması, rəng, forma. Əgər bunlar uşağa doğru anlaşılmayanda, uşaqda qavrayış etalonu parçalanır. Qavrayış etalonu nədir? Xüsusiyyət və keyfiyyət. Bu elektrik cərəyanının xüsusiyyəti nədir? Televiziya ekrana baxmaq üçün, ütü ütüləmək üçün, evi qızdırmaq üçün xüsusiyyət budur. Uşaq uşaqkən, kiçik yaşlı uşaqlarda, 12 yaş olan uşaqlarda ixtiyari diqqət böyüklərdəki kimidir. Onlar evlərinin əşyalarını, hətta evlərini, anasının, atasının geyimlərini çox möhkəm, mükəmməl qaydada qoruyurlar. Siz müşahidə edə bilərsiniz, balaca yaşlı uşaq öz qardaşının topunu götürür ki, bu mənim qardaşımındır, verməmiş kəsə. Onlarda mühafizəkarlıq güclü olur. Amma həmin o uşaqlarda əşyaların xüsusiyyəti, keyfiyyəti, həcmi və məkanda yerləşmə barədə anlayışları olmadığına görə onlar ondan qorxur. Mən buna qorxur və həmin o qorxu obyekti insanda maraq əmələ gətirir. Və bütün insan, bəşər övladının psixikasında qadağalara meyil güclüdür. Uşaqlarca xüsusilə. Və ona görə də uşaqlıq vaxtından olan qorxular bəzən insanın bütün həyatı boyu müşahidə edir. Bəzən o qorxular insanda qalır. Və bugün, Murad bəy, artıq insanlar arasında yaşdan asılı olmayaraq, çox təəssüflər olsun ki, 16 yaşdan yuxarı olmalıdır, amma bugün 16 yaşdan aşağı olan insanlarda da panik atak, təşviş sindromu, müəyyən fobiyalar, sarışanlar, nevroz artıq çoxalmağa başlayıb. Və biz hesab edirik ki, bəzən mütəxəssislər hesab edirik ki, bunun təməlində digər bir şeylər dayanır, heç nə dayanmır. Bunun təməlində, Murad bəy, dayanır qorxulardan əmələ gələn aqressiya. Yaxşı, Rafiq bəy, qorxuların bu qədər dəhşətli şeylərə gətirib çıxaracağını söyləyirsiniz. Bəli. İndi deməli, bizim verilişin anonsunu, verilişin ilk dəqiqələrini mövzu ilə bağlı səsləndirdiyimiz məsələləri izləyən valideynlər daha diqqətli olsunlar. Biz birazdan reklama ayrılacaq, reklamdan qaydandan sonra bu barədə daha ətraf danışacaq. Mən burada bir şey demək istəyirəm, üzr istəyirəm. Mən bayaqdan baxıram, Məhəmməd da ürəyi partladı orada. Oradan belə fırlanır, anası yaz. Hər şeyi kəşf edib artıq. Anasının, Məhəmməd nədən qorxur? Maraqlı gəlir. Qorxusu var mı? Qorxusu. Özü deyəcək mi? Məhəmməd nədən qorxur sən? Qorxduğun bir şey var mı? Harakal. Tarakandan. Aha. Tarakan. Görmüsən tarakan? Hə, olmaz. Heylə danışmaq olmaz. Nəfəs al sonra. Hörümçəkdən. Hörümçəkdən. Aha. Hörümçəkdən qoy. Tələsmirik. Nəfəs al sonra danışırıq. Ağrıdan. Bax, fikir versin Murad bəy. Artıq o kəkələmə halları uzanmır. Mən deyir, azalır. Deməli, o kəkələyən uşaqlarda əvvəl nəfəs alıb desələr bu problem azalır. O təmrindir, qaydadır, mütləq qaydadır. Biz düzgün nəfəs alma. Məhəmmədin digər problemlərdə olduğuna görə, yəni o mütəmadi nəzarata saxlanmalıdır. Gəlin, belə deyim, Məhəmmədi çox da sizi burada yormayaq. Sizi buyura bilərsiniz, yəni biz reklama ayrılacaq indi. Yəni çox da məcbur eləməyək ki, Məhəmmədi burada zorla belə daha saxlayıq. Qısa bir reklam fəsiyyəsində ayrılırıq. Həm də balacadır, onun bizim qədər səbri yoxdur. Sonra Rafiq bəyinə bu qorxular məsələsini daha ətraflı nəzər etirəcəyik.
Gəldi çatdı Rafiq Allahverdiyevdən sonuncu bir 6-7 dəqiqə müzakirəyə. Bəli. Çünki birazdan digər həkimimiz tam fərqli məsələlərlə bağlı. Təəssüflər olsun ki, yekunlaşdırmaq məcburiyyətindəyik. Qorxu nə fəsadlar yaradır, bunu deyəcək valideynlərimizə. Nə fəsadı yaradır? Bəli, Sona xanım, siz fasilədə bir məsələyə toxundunuz. Dediniz ki, uşaq israrla, istənilən bir halda özü eləmək istəyir. Bəli. Hətta bıçaqla kəsəndə də. Bu nədən sonra əmələ gəlir? 3 yaşlı uşaqlarda mənlik şüuru formalaşmağa başlayır. Bəzən bu geri qabağa keçə bilir. Mənlik şüuru formalaşdığı üçün onlar hər şeyi özləri icra etmək, mənlik şuuru, mənim olmaq, mən eləyim. Və görürsünüz, hansısa bir işi görəndə mən sözünü işlədirlər. Ver, mən eləyim. Bəli, mən özüm. Hətta belə deyirlər, mən özüm. Ver, mən özüm. Bu pis bir şeydir. Əksinə çox yaxşıdır, Murad bəy. Çox yaxşıdır bu. Çox. Valideyində uşaqda özgüvən artır, mənlik şuuru güclənir, özünə tənqidi münasibət artır və özünə mənsubluq güclənməyə başlayır ki, mən nəyəsə qadirəm, mən nəyəsə icra edə bilərəm. Valideynlər məhz bunun üzərində ciddi dayanmalıdırlar uşağı. Deyək ki, hansısa bir tərəvəzi kəsmək üçün daha təhlükəli kəsici aləti yox. Uşağa məxsus pendir deyək, kəsən kəsici aləti vermək lazımdır ki, zərər yetirməsin, zərərsin, amma öyrənsin. Bəli, icra etsin. Bəli, öyrənsin, icra etsin. Amma qorxular nə əmələ gətirir? Bugün mərkəzədə və yaxud digər yerlərə müraciət eləyən uşaqların, pasientlərin əksəriyyətində müəyyən tiklər var, sonra enures halları var. Öz yaşıdları ilə oynaya bilməmək, təlimi dərsi mənimsəyə bilməmək, diqqəti mərkəzləşdirə bilməmək, oxuduqlarını qısa bir anda yadından çıxartmaq və ən təhlükəlisi öz yaşıdlarına və özlərindən böyüklərinə fiziki xəsarət yetirmək, vurmaq, agressiya artmaqdadır. Mən bunu bilirsiniz nəyə bağlayıram? Son vaxtlar uşaqların izlədikləri cizgi animasiya filmlərdə. Bilmirəm nə dərəcədə. Mən də razıyam. Oyunlar. Ya yox. Hədi yəni bu oyunlara mən bağlıyam. Bunlar məhsus yoxsa nə səbəb var? Onlar təkan verici səbəblərdir. Düzdür. Onlar keçilməz bir hal deyil. Siz dediyiniz oyunlar da hər şey. İndi biz bəzən hansısa bir hadisə baş verəndə onu əsaslı sübut etmək üçün lazım olan, lazım olmayan mənbələri günahlandırırıq, qidadan havaya qədər. Əslində, həmin o biz saydığımız o animasiya filmləri, televiziya verilişləri onların heç biri təhlükəli deyil. Ən qəddar bir, əvvəllər də rus dilində ujas kinoları deyilən bir şeylər var idi. Niyə onda bu qədər agresiya yox idi? Səbəb nədir? Murad bəy, həmin o verilişlərin, o televiziya baxışlarının heç biri o qədər də qorxulu təhlükə deyil. Yəni, biz onları ittiham etdikcə öz borcumuzu unuturuq. Ən qorxulu onlara doğru vaxtda baxmaq, doğru zamanda baxmaq, doğru müddətdə baxmaq. İkinci, ailə münasibətlərinin uşağa verilən sevginin doğru olmamasıdır. Əgər uşaq da ailədə qarşılıqlı münasibətlər sistemi ata, ana, baba, nənə münasibətləri normal deyilsə, uşaq istənilən baxdığı bir şeydə agresiya tapacaq. İstənilən bir şey ağacın üzərindən düşən almada da agresiya tapacaq ki, necə möhkəm dəydi yerə. Yəni, ona deyirsiniz ki, siz özünüzün ailə daxil münasibətlərdə olan problemləri başqa şeyə bəhanə atmayın. Bəli, Murad bəy, baxın, uşaqda, əgər ailədə uşaq öz güvən hiss etdikcə, elədiyi səhvə görə cəzalandırılmayacağı, elədiyi səhvə görə ona dəstək olunacağı, səhvi aradan qaldırmağına kömək olunacağını uşaq dərk edəndə, ən təhlükəli bir şeydə yaxşı bir hal tapa bilir uşaq. Baxın, siz bugün təbiətə baxın, hər yer yaşıldı, gözəlləşib. Əgər bizim əhvalımız pisdirsə, biz nədənsə qorxuruqsa, deməli biz nədənsə narahatıq. Əgər həmin halda biz təbiətə baxanda bütün yaşıllığın içərisində bir balaca qurumuş budağı tapacaqıq. Mütləq tapacaq ki, o budaq necə pis quruyub. Amma bu boyda yaşıllığı görməyəcək. Bax, insanlarda ailə münasibətləri, qeyri-normal ailə münasibətləri, ailələri ona təhrik edə bilər. İş, işsizlik, digər-digər hallar. Amma bu insanda uşaqlarda ən böyük yaradır narahatçılıq. İnsan, uşaq nədənsə narahat olur. Nədən? Sevgini itirməkdən. Ananı bunu söyməkdən, atanı bunu döyməkdən, filan-filan şeylərdən narahat olur. Narahatçılıq insanlarda əmələ gətirir həyəcan, birinci həyəcan. Həyəcan nədir? Təhlükə və təhlükəsizlik. Uşaqda təhlükəsizlik, təhlükə balansı pozulur. Valideyin buna görə məni mütləq incidəcək, vuracaq, söyəcək. Bayaq bizim bir sualımız var idi. Yadınızdadır, dedik ki, ailə daxili münaqişələr. Əqli geriliyə getirir. Bu məsələnin psixoloji tərəfini dediniz. Bir də məsələnin ağır tərəfi var, əqli gerilik. Bəli, Murad. Gətirərmi? Bir nəzər yetirərik də, olarmı sonra? Olar, olar. Baxaq mı? 54% bəli deyə cavab verib sualımıza. 11% xeyir deyib. Qalanları isə neytral yanaşıb, bəli deyənlər çox imiş. Buyurun. Murad bəy, əslində əqli geriləmə əqli ləngimə deyil. Əqli ləngimədə uşaqlardan söhbət gedirsə, baş beynin funksiyonlar inkişafı, təlimi qəbul etmə, təlimi mənimsəmə bazası var. Əqli geri qalmada isə təlimi mənimsəmə baza yoxdur. Amma ailə daxili münasibətlər, bayaq biz danışdığı kimi qorxuları, təhlükə və təhlükəsizliyi,
qorunma və təhrik etmə halları çoxalarsa, qorxu güclənir. Qorxu gücləndiyi təqdirdə isə uşaqlarda aqressiya artır. Aqressiv münasibət, aqressiv davranış aqressiyanı çoxaltdığı üçün əqli ləngimə fəaliyyətini artırır. Nə? Təfəkkür əməliyyatları apara bilmir, uşaq əmin deyil və yaxud uşaq güvənmir, mən düşündüyümü anam gəlib inkar edəcək. Əqli ləngimə təfəkkür əməliyyatları apara bilmir, hafizə yaddaşında biraz olmuş hadisəni tez unudur və yaxud iradi emosional təxəyyül adlandırılır. Sujet arasında əlaqə qırılır. Həmin bu əqli ləngimə nə qədər möhkəmlənərsə, ailədə bax sırf ailə, qeyri-normal ailə münasibətləri əqli ləngiməni artırır. Sən bunu bacarmarsan, sən bunu eləyə bilmərsən, sən fərsizsən, əqli ləngimə çoxaldığı təqdirdə əqli kəmağıllığa, əqli geriləməyə keçə bilər. Rafiq bəy, Böyük bir bilik okeanı var. Axır gəlir oradan. Çox sağ olun ki, bunları bizə deyirsiniz, eyni zamanda bunları bütün valideynlərə deyirsiniz. Çox sağ olun. Mən bizim Nurani Axtarba kitabını götürəcəm, ondan narahat olmayın. Mən sizə göndərəcəm, gətirəcəm. Mütləq, o kitabı Nurani aparsın. Mənə daha qəşəng yeni göstərəcək, qalın qabı, üz qabı ilə nəsinə. Çox sağ olun, gəldiniz. Siz də sağ olun. Aspera mərkəzindən, psixoloji nitq inkişaf mərkəzindən dəyərli mütəxəssis Rafiq Allahverdiyev, eyni zamanda bizim dəyərli digər komandasının üzvləri də buradaydılar. Çox sağ olun gəldiyinizə görə. Sağ olun, sizə sağ olun. Birazdan biz digər həkimimizin tövsiyələrini təqdim eləyəcəyik. Kişilər diqqətli olsunlar, xüsusən cinsi problemlər, sonsuzluq və s. Bunlar kifayət qədər bu dövrün problemləridir. Və həm yaranma səbəblərindən, həm də çarəsindən Can Polat doktor danışacaq. Baxın.